Biz hazırda İsmayıllı rayonunun Talistan kəndi ərazisində yerləşən Nohur gölə qalxırıq. Təqribən 4 kilometr yaxın məsafəni qət etmək lazımdır bu gölü görmək üçün. Və biz 4 kilometri artıq keçmişik. Yüksək dağ gölü olan Qaranohur İsmayıllı şəhərindən 8 kilometr şimal-şərqdə yerləşir. Yəni, bu gözəlliyi görmək üçün uzun bir yol qət etmək lazımdır. Göl Böyük Qafqaz dağlarından axan Qaranohur çayının hövzəsinə daxildir. Azərbaycanın əksər bölgələri kimi bu ərazilərində gözəlliyi göz oxşuyur. Payızın sarı-qırmızı rənglərinə bürünən ağaçlar öz möhtəşəmliyi ilə insanı valeh edir. Onu da deyim ki, yol asan deyil, xüsusilə də meşənin günəş düşməyən, palçıq olan hissələrində. Bununla belə yola davam edirik və bir saatdan sonra ilk kilometr geridə qalır. Necədir? Əla, qəşək, əl ilə, tofiq əl ilə, tofiqlə çox maraqlı günümüz keçir. Sağ olsun bizi bura gətirən. Çox qəşəm. Möhtəşəm. Qəşəm səni heç vaq unutmayacaq. Məni çəkmə, elə sözünü deyim. Məni bura gətirən, hə? Elə sözlərim var, elə sözlərim var. Dey, çox sağ ol. Amma bir də turuzu göstərməsin. Nə deyim bu Allah? Nə deyə bilərsən? Almadana çoxlu klient nəsib eləsin. Deyilənə görə Nohur gölə çatmaq üçün 4 kilometr yarım yol getmək lazımdır. Biz yolun yarısını keçmişik. Və ağaclardakı bu işarələr də hara getməli olduğumuzu göstərir. Yola dağlardan süzülüb gələn çay məcrası ilə davam edirik. Nohur göl dəniz səviyyəsindən nə qədər yüksəklikdədir bilmirəm, amma 4 kilometrdən çox yol gəlmişik. Buradakı mənzərə çox gözəldir. Ümid edirəm ki, gölə çatanda da eyni sözlər deyə biləcəm. Gölə çatmağa isə hələ var. Və ən çətin 600 metrlik hissə. Yolun bu hissəsində cığır boyu ağac budaqlarından tutacaqlar düzəldilib, bu da olduqca çətin olan yolu nisbətən asanlaşdırır. Və bu hissədə tutacaqlar qurtarır, yerdə qalan hissəni öz gücümüzə çıxacaq. Saat hesabı ilə desək, yolun bu hissəsi təqribən 40 dəqiqəmizi alır və nəhayət 3-cü saatin tamamında mənzil başına çatırıq. Gördüyümüz gözəllik isə yolun bütün yorğunluğunu unutdurur. Nohur gölü, daha doğrusu qara nohur gölü yerdikdən sonra geri qayıdırıq və bildiyiniz dolu yağır. Amma xırda-xırda yağır, yəni göydən xırda-xırda buzlanacaqlar. Hava çox soyuqdur. Demək olar ki, donmuşuq. Hava qaralır, duman var.